benim şair dostum romanla yaşayan Tevfik İsmail'e ebedi hatıra. Özü Gürcistan mahalından, Duman rayonundandır. Romanla yaşayır. O vaxtı 1955-ci ildə Səməd Vurğun Kəlbəzərə suya gəlir xəstəliyinlə bahəm. Orada dincəlir. O vaxtın katibi olan Səfərverdiyevə deyir ki, aya, belə bir şeir var. Səni qarı gördüm, xəyalım saçdı, mənim saqqalımın çal bədəsində. O şeirin müəllifini axtarsan. Deyir Səməd bəy, o Dədə Şəmşirdir, bizim Kəlbəzərin Ağdaban kəndində yaşayıb yararım. Bu saat onu qulluğuna gətirərəm. Belə də olur. Səfərverdiyev şoferini göndərir. Gedir Dədə Şəmşiri gətirməyə. Dədə Şəmşir deyir, oğul kimdir gələn? Verdiyevin qonağı kimdir? Deyir, gələmdə özün görəcəksin. Səfərverdiyev Səməd Vurğun gəldiyini şoförə deyir ki, demə. Səməd Vurğun gəlişini Şəmşir məclisə satanda görür, qartal baxışır, başı dağlar kimi ağulan bir gözəl nurani şairdir. Tanıyır ki, Səməd Vurğundur. Görüşürlər, öpüşürlər, söhbət xeyli uzanır. Üstadlardan söhbətlər gedir. Səməd Vurğun deyir, aya, Şəmşir kişi, sənin şeirlərin qorxma, çap elətdirəcəm. Deyir, ay Səməd müəllim, məndən qabaq dədəmi şeir çap olmalıdır, Ağdabamlı Qurban məndən yaxşı şairdir. Aya, dədən də mi şair olur? Deyir, bəli. Deyir, dədən də çap olar, sən də inşallah. Nəysə, çox söhbətlərdən sonra görüşü ayrılanda deyir, Şəmşir kişi, deyirəm, bir yadigar sözümüz qalsın. Qulaq as gör nə deyirəm, sən də cavabını deyərsən. Alır görək Səməd Vurğun gökçə gözəlləməsinlə nə deyirsə can sağlığı. Şəmşir dəli dağda yan kəsəndə balam. Aşıq Şəmşir dəli dağda yan kəsəndə Keylini da yaşlardan xəbər. Alməni dəyərdin, alma dəyərdin, alma dəyərdin, alma. Aşıq Şəmşir dəli dağdan keçəndə Kəhliyli daşlardan xavar al məni. Ceyran bulağından qızlar içəndə saz tutub söz qoşur ya da sal məni. Dədə Şəmşir yekə cavab verir. Qoşqarla yanaşı duran adın var. Bizim el tanıyır uzataq səni. Elimin gülümün böyük şairi. Bilir şeirdə bir mayaq sana. Alır Səməd Vurğun ikinci bəndrə.
O ceyran baxışlı baxdı uzaqdan, canımı yodlara yaxdın ahaqdan, 100 ildə dolanıb keçsə bu vaxtdan, unutmaz aləmdə əhli hal mənə. Şəmşir kişi deyir ki, qoşqarla yanaşı duran adın var. İndi güllər açır Vaqifin bağı, bir çox şairlərin ana torpağı, Səmədin məskəni şeir ocağı, kamala yetirmiş o qazaq səni, Arı Samaturğunu. Bəxt məni bu yerə qonaq göndərdi. Gedirdim, yamandır ayrılıq dərdi. Demə Səməturğun gəldi gedərdi. Unutmaz bu oba bu mahal məni. Şəmşirlə görüşün qaldı yadigar. Unutmaz neçə ki canında can var. Səndən dərs almağa diyar və diyar. Gəzərəm əlimdə şamşıraq səni. Şəmşirə Səməturğuna rəhmət Tofiq İsmailə can sağlıq. Aşıq Nərmandan Tofiq İsmailə bu hədiyyə. Sağ olun, var olun.